Artıq bir neçə ildir ki, istər mobil tətbiq, istərsə də zəng vasitəsilə sərnişinin taksi sifarişi etməsi əl çatandır. Sürücülər üçün isə asan olan tərəf heç bir imtahan və ya tibbi yoxlanış olmadan 5 dəqiqə ərzində onlayn və ya sosial şəbəkə vasitəsilə qeydiyyatdan keçmə imkanlarının yaradılmasıdır. Bakı şəhərində 50-dən çox taksi şirkəti fəaliyyət göstərir. Təqribi rəqəmlərə əsaslansaq, 40 min Bakı şəhərində taksi sürücüsü var. Taksi fəaliyyətindən istifadə edən sərnişinlər qiymətlərdən razı qalsalar da, yalnız taksi fəaliyyətlə məşğul olanlar qiymətlərdən bir mənalı olaraq narazıdır. Bəs həm sürücülərin, həmçinin də sərnişinlərin qiymətlərdən razı qalması üçün nə etmək lazımdır? Qiymətlərin ucuz olmasından müştərilər razı olsalar da, bu taksi fəaliyyətinin iqtisadi cəhətdən faydalılığını aşağı indirir. Avtomobil sahibi olan və qazanc üçün taksi fəaliyyətini tutan sürücülər üçün bu fəaliyyətin nə qədər sərfəli olduğunu araşdırmaq üçün onların fikirlərini öyrənək. Vahid bir qiymət olardı. Yəni, rəqabət şirkətlər arasında bu dəqiqə rəqabət qiymətlə baxımdan olmasın. Rəqabət konfortla, xidmətlə bağlı olsun. Amma vahid qiymət bir olsun. Hamıda. Yəni, biri 50 qəpiyə, biri 1 manata. Bu nə taksini ödəyir, nə ancaq şirkətlər qazanır da belə. Siz özəl şirkətlərlə işləyirsiniz yoxsa fərdi? Yox, fərdi işləyirəm. Fərdi işləyirəm. Özəl şirkətlərdə ümumiyyətlə qiymət aşağıdır. Qiymətlərimiz çox aşağı səviyyədədir. Çox, həddindən artıq. Yalnız pulunu çıxartmış. Zakaz qiymətləri yox. Çünki onu həm benzinə işləyirsə, həm də maşını. Rəqabət aparırlar bunlar. Bunlar eyni proqram üzərində işləmirlər. Taksi fəaliyyətindən istifadə edənlər isə qiymətlərdən razı olsalar da çatışmazlıqları dilə gətirirlər. Dər baxır da məsafədən asılı olaraq. Məsələn, elə yer olur ki, lap gecələr bax olur. Gecələr çox bax olur. Gündüzlərə baxanda gecələr bax işləyirlər. Qiymətlərdən razısınız? Zakaz yaxşıdır, amma o birisilər yox. O birisilər hansıdır? Belə adi küçədə dayanan taksilər. Qiymətlər də razıyam, ancaq çox gec gəlirlər son vaxtlar. Həddən artıq gec gəlirlər. Ekspertlər taksi şirkətlərinin qiymətlərinin bu qədər ucuz olmasını heç də sağlam hal hesab etmirlər. Bu məsələdə təkcə müştərilər deyil, sürücülər də nəzərə alınmalıdır. Qiymətləri də bu həddə gətirib ona görə çıxardıblar ki, həmin şirkətlər öz aralarında güya rəqabət aparırlar, daha çox müştəri cəlb eləmək üçün. Amma düşünmürlər ki, onların cibini dolduran həmin sürücülər gündəlik 13-14 saat, 15 saat işləyirlər və gərgin iş rejimində vahid konsepsiya olsa, bütün taksi sürücüləri sistemdə qeyd olunur. Kim hara müştəri aparır, kim hardan hara aparır. İtən əşyaları tapmaq asan olur. Soyğunçuluğa məruz qaldıqda sürücünü tapmaq asan olur. Görün, nə qədər bunun yaxşı tərəfləri var. Əksər şirkətlər isə öz avtoparkı olmasa belə bu bazarda fərdi sürücü bolluğundan yararlanaraq qazanclarını əldə edirlər. Həmin şirkətlərlə əlaqə yaratmaq istəsək də müxtəlif bəhanələrlə zənglərimizə cavab verən olmadı. Elmir Məmmədov, Elşad Eydərov, Sabit Bilalov, Xəbərlər.